Oynaq ağrıları nədir? Oynaq ağrıları dedikdə həm kiçik, həm böyük oynaqların deformasiyaları və problemləri nəzərdə tutulur. Bura əl falangalarının mil bilək, dirsək oynağı, bazı oynağı, onurğanın boyun, döş, bel fəqərləri, diz oynağının problemləri, bu çanaq oynaqları, hətta çənə oynağının hansısa bu və ya digər formada problemləri bu məcraya daxildir. Oynaq ağrıları başladıqda ilkin etapda xəstələr əsasən ağrıkəsici dərmanlar qəbul etməyə meyilli olurlar. Çünki ağrıkəsici dərmanlar qəbul etdikdə insanın simptomları keçir, ağrılar azalır, hərəkət məhdudluğu aradan götürülür. Lakin uzun müddətli ağrıkəsici dərmanların qəbulu həm də deformasiyaların dərinləşməsinə, yəni dağılma prosesinin dərinləşməsinə gətirib çıxardan amillərdən biridir. Bu zaman düzgün vaxtında həkimə müraciət etmədikdə, düzgün müalicə almadıqda sonradan problem ağırlaşaraq ya cərrahi əməliyyata, ya da ki, əlilliyə qədər gətirib çıxara bilir.